Mercedeslərin qorxulu yuxusu satışdadır 98 min dollara. Amma gəlin maşından tam dərinliyinə tanış eləyim sizi. Karbon kapot, karbon obitsovka, karbon lip, güzgü qapaqları karbon, dam karbon, spoiler karbon, diffuser karbon. İş bitmir ki. 21'lik kolumlu disklər, keramika, apornu, əyləc sistemi 950 at gücünü mıx kimi yerində saxlayır. Downpipe M5 CS-in qazanları da buradadır və möhtəşəm bir səs çıxır buradan. Metanol kit Stage 3 bir F90-dan söhbət gedir. Salonun detalları isə hamısı orijinal karbondur. Aquaprint yox, xahiş edirəm zəhmət olmasa. Sükanı isə anatomik. Burada da göstəricimiz var ki, burada sizə göstərəcək ki, maşında nə işlər görmək lazımdır ki, heç bir model səndən yan-yana gələ bilməsin. Hava filtrləri isə burada gəlib abisovkanın altındadır ki, həm görünüşü gözəl olsun, həm də ki, nəfəsi yaxşı çəkə bilsin. Bu gördüyünüz avtomobilin nömrəsi də avtomobilin üzərində hədiyyə olunacaq. Sadə F90 alsam, sadə nə idi? Gürcüstanda bu sadə söhbəti düşdü də mənim dilimə. F90. Bəli, F90 alsan, bu vəziyyətdə yəni gətirib çıxartsan, tuning eləmək istəsən, bu qədər aksesuarı tapıb gətirib bunun üstünə qoymaq bir vaxt gedəcək, əsəb gedəcək, çox kalan büdcə gedəcək. Ona görə də qardaş, hazır proyekti açarı məndən nömrə də üstündə hədiyyə eləyirəm. Gəlin götürün aparın maşını. Bundan gözəl təklif ola bilər. TikTokda və Instagramda nömrəm bioda qeyd olunub. Rahat şəkildə əlaqə saxlayın və gəlin bu canavarı götürün, aparın.